Salam, Real İntervyu efirdədir. 4-cü sənaye inqilabının ən vacib istiqamətlərindən biri enerji mənbələridir və bugün də cəmiyyətimizdə alternativ enerji mənbələri ilə bağlı yanlış fikirlər dolaşmaqdadır. Yəni, alternativ enerji mənbələri dedikdə biz adətən meşələrə üst tuturuq, ağaçları doğruyuruq və nəticədə günbəgün ekoloji fəlakəti sürətləndiririk. Məhz Azərbaycanın meşə örtüyü ərazilərindən danışacağıq. Bugün və bizim qonağımız Azərbaycan Respublikası Ekologiya və Təbii Sərvətlər Nazirinin mavini Firdovsi Əliyevdir. Firdovsi müəllim, xoş gəlmişsiniz. Həmişə xoş günlərinizdə görüşək. Firdovsi müəllim, doğrudan da alternativ enerji mənbələri dedikdə qeyd etdiyimiz kimi səhv biz fikirləşirik və bu səhv də əslində bütövlükdə bəşəriyyətin belə daha iri miqyasda götürsək, ekoloji fəlakətinə gətirib çıxarır. Azərbaycanın qeyd edirsiniz ki, 12% meşə örtülü ərazilərdir. Bu çox az bir faizdir. Nə ilə bağlıdır bu? Nə üçün gündən günə, daha doğrusu ildən ilə biz azalmanı müşahidə edirik meşə örtüklərimizdə? Çox sağ olun. İlk öncə isə minnətdarımı bildirən bu cür aktual mövzuyə vaxt ayırdığınıza görə, dəvətinizə görə. Təbii ki, ümumiyyətlə meşələr deyəndə insan son deyək ki, bəşəriyyət son 300 ildə hava ilə bağlı müəyyən deyək ki, müşahidələr aparır. Son 300 ilin ən isti ili son 10 il olub. Bunun səbəbi nədir? Səbəbi bütövlükdə bəşəriyyətdə gedən qlobal istiləşmə. Dünyada gedən qlobal istiləşmə, qlobal istiləşməni də yaradan əsas elementlərdən biri də dediyiniz meşələrin sürətlə qırılması, yanğınların baş verilməsi və digər. Təbii ki, bunlar bütün hamısı təbiətə təsirini göstərir. O cümlədən Azərbaycan da təbii ki, bəşəriyyətinin dünyanın bir parçası olduğuna görə bu məsələ bizi də narahat edir. Ümumiyyətlə, Azərbaycanın meşə ərazisi deyəndə 14%-inə yaxın meşə fondu torpaqları təşkil edir. Onun 11,8, 12%-ə qədər meşə ilə örtülüdür. Amma yenə də balaca bir rəqəmdir. Əlbəttə, çox balacadır. Qonşu ölkələrlə müqayisədə, məsələn, təsəvvürlə Rusiya ilə, Gürcüstanla, digər ölkələrlə müqayisədə, Türkiyə ilə biz çox az meşəli ölkəyik, Belarusiya ilə müqayisədə. Ümumiyyətlə, dünyada olan meşələri 3 qrupa bölürlər. Yerinə yetirdiyi funksiyalarına görə. Birinci, ikinci, üçüncü. Azərbaycandakı meşələr birinci qrup meşələri kateqoriyasına daxil. Yəni, bu nə deməkdir? Tarla qoruyucu, su qoruyucu, sanitar, gigiyenik əhəmiyyətli meşələr. Yəni, bunun qırılması qəti qadağandır. Yalnız burada səhiyyə qırıntısı apara bilər. Bu, xəstə ağacları, deyək, digər ağacların inkişafına mani olan ağacdır. Əfsuslar olsun ki, üzün dövrlər ərzində, bu gündə daxil olmaqla biz meşələrimizə baxırıq oduncaq mənbəyi kimi. Bu düzgün yanaşma deyil. Ümumiyyətlə deyim, Nazirlər Kabinetinin 2000-ci ildə qəbul etdiyi qərara əsasən Azərbaycandakı meşələrin, deyək ki, 64 min hektar bir ildə qırılması üçün kvota müəyyənləşib, belə deyək, hədd müəyyənləşib və o da ilk növbədə Müdafiə Nazirliyinin, Sərhəd Xidmətinin qoşunlarına, qazlaşmayan kəndlərə, deyək ki, məktəblərə, təhsil məsələləri üçün nəzərdə tutulmuşdur. İkincə onu deyim ki, biz nazirlik olaraq bunun əleyhinəyik. Biz nazirlik olaraq bir ağacın qırılmasının belə əleyhinəyik. Çünki mövcud ağacların, meşələrin mühafizəsi bizim üçün çox prioritetdir, həddindən artıq. Bəs onda niyə üçün bu ağaclar qırılır, oduncaq mənbəyi kimi aydın məsələdir? İnsanlar baxırlar və qırılma prosesi baş verir. Bax, bu qırılma prosesinin baş verməməsi üçün hansı qurum nəzarət etməlidir, Firdovsi müəllim? Yox, nəzarətdən öncə, deyim ki, biz meşələrimizə oduncaq mənbəyi kimi baxmamalıyıq. İlk öncə bəqd ediyoruz, alternativ enerji mənbələrini biz fikirləşməliyik. Ona da gələcəyik biz söhbətimizdə. Bəli, alternativ enerji, artıq dediyiniz kimi, yəni bu nədir? Maşallah, indi internet resurslarına müraciət edəndə orada kifayət qədər faktlar tapmaq olur. Briket deyirlər, alternativ enerji mənbəyi deyəndə, bu günləri saman deyirik. Ot biçiləndən sonra küləş deyirlər, saman deyirlər. Hətta istifadə istəsək, ondan da istifadə edə bilərik alternativ enerji kimi. Yaxud da deyək, Azərbaycanda şükür Allah, fındıqçılıq böyük sürətlə inkişaf edir. Hər il fındıq təsərrüfatına məşğul olanlar bilirlər. Bu duyurlar, budaqları. Bax, həmin onlardan sadə bir qurğu düzəltmək olar, deyək ki, əldə etmək olar. Presləyib, həmin o alternativ enerji kimi ondan istifadə etmək olar. Yaxud da deyək ki, Azərbaycanda mebel sənayesi sürətlə inkişaf edib. Rusiyadan, deyək ki, qonşu ölkələrdən çoxlu meşə materialları gətirirlər. Həmin o mebel istehsalında istifadə olunan o atqılar var, mebel sənədə, yongar deyirik, ağac yongar. Həmin onları presləyib, briket kimi ondan istifadə edir. Yaxud da o, ağacları yonanda o atqılar,
onlardan yani prestiyip alternatif enerji kimi istifadə etmək olar. Mən elə gəlir buradan səslənirəm iş adamlarına, iqtisadi yönümlü iş adamlar hansı ki bu işdə böyük də doğrudan da dəstək ola bilərlər. Və bunu əldə etməklə insanlarımıza böyük kömək edirlər. İnsanlarımızdan öncə təbiətimizə, təbiət meşələrimizin qırılmasından biz qurtara bilərik, düzdür. Azərbaycanda bir kötürəndə 96% ərazimizin, deyək ki, kəndlərin, qəsəbələrin 96% qazlaşdırılmışdır. Bu da təbii ki, cənab prezidentimizin biləvasitə bu məsələyə konkret müdaxiləsindən sonra irəli gəldi. Təkcə bir faktı deyim, 2014-2020-ci ilə qədər Azərbaycanda 1300 yaşayış məntəqəsi qazlaşdırılmışdır. Bu, bilirsiniz, bu nə qədər bizim meşələrimizin xilasında önəmli rol olunmuşdur. Amma əfsuslar olsun ki, hələ Azərbaycanda kifayət qədər qazlaşmayan kəndlərimiz var. İlkin olaraq 90 min fərdi ev, bugün fərdi evdə qaz yoxdur. Yəni, bu biləvasitə haradasa 400-ə yaxın kəndin meşə ilə sərhədi var. 400 yaxın meşənin, kəndin meşə ilə sərhədi təbii ki, meşənin müdaxiləsini artırır. Yəni, meşələrə təzyiqi artırır. Və təbii ki, biz marağındayıq ki, bu Azərbaycanda qazlaşma daha sürətlə geçsin. Aha, Fidosi müəllim, bax o briket deyirsiniz. Çox vacib bir anlayışdır. Və bax o briket 12-14% qeyd etdiyiniz meşə örtüklü zoraqları faizini nə qədər qaldıracaq? Yəni, nə qədər bu həmin qeyd etdiyimiz faizlərə müsbət mənada təsir edəcək? Var mı belə bir proqnozlar? Siz təsəvvür edin, deyirəm də 64 min kub metr ildə qırılır. Deyək ki, oduncaq mənbəyi kimi istifadə olunur. Əgər bu alternativ enerji olacaqsa, təbii ki, bu insanlara həmin o meşələrin xilasında çox önəmli rol oynayır. Mən konkret rəqəm deyə bilmərəm, necə o təsirləyəcək. Amma artım olacaq təbii ki. 100%. Məsələ ondadır ki, hər biz bir ağacı əkməklə, bu ağacın neçə ilə ağac olmasını hələ illər lazımdır. Amma biz naziri olaraq hər bir ağacın qorunmasında maraqlıyıq. Yəni, mövcud meşələrin qorunması bizim üçün prioritetdir. Və ehtiyat məsələlərini də xüsusilə diqqət yetirmək lazımdır. Çünki indi yay fəslidir. Tez-tez istər ölkəmizdə ya başqa ölkələrdə biz meşə yanğınlarının şahidi oluruq. Yəni, eşidirik mətbuat vasitəsilə və özümüz də bunu çatdırırıq. Ümumiyyətlə, meşə yanğınları da əslində ümumilikdə dünyanın meşə örtüyünə, o faiz göstəricilərinə böyük təsir göstərir. Bax, elə ölkəmizdən götürək. Yəni, bu sahədə vəziyyət necədir? Tamamilə haqlı qeyd edilədi və söhbətimizin başlanğıcında dedim, planetdə gedən istiləşmə, qlobal istiləşmə. Bu da birbaşa təsir edir istiləşməyə. Bəli, bəli. Təsəvvürüm, hər il milyonlarla hektar meşə qırılır. Qırılır, eyni zamanda yanğınlara məruz qalır. Təbii ki, Azərbaycanda iqlim nöqtəyi nəzərdən arid iqlim zonasında yerləşdiyinə görə bizim üçün bu məsələ həddindən artıq həssasdır. Təsəvvürün, yay gələndə doğrudan da biz çox narahat oluruq. Nə mənada? Hər bir, deyək ki, nəzarətsiz qalan od nəticədə yaşıllıqlara yol tapır. Bu da təbii ki, meşələrimizə sağalma ziyan vurur. Ona görə də biz düzdür, qabaqlayıcı tədbirlər görürük, təbliğatı tədbirlər, Fövqəladə Hallar Nazirinin əməkdaşlarına müəyyən təlimlər keçirilir yerlərdə, amma yetər ki, hər kəs özündən başlamalıdır. İndi görürsünüz, hər tərəf həddini artıq istilər keçir, havalar istilər keçir, isti keçir. Ona görə söndürülməmiş adi bir siqaret kötüyü böyük fəlakətlərə gətirib çıxarır. Yəni, yanğını sözlə demək asandır. Yanğın o deməkdir ki, o ərazidə fauna, flora məhvə məhkumdur və səzən təbiət nə vaxt onu bərpa edəcək, hələ bu təbii ki, necə deyirlər, böyük bir, uzun müddətli bir prosesdir. Ona görə də təbii ki, dinlər artıq həssas bir mövzuyət toxundunuz. Ona görə biz vətəndaşlarımıza bundan səslənirik ki, yaşıllıqlara gedəndə, istirahata gedəndə mütləq və mütləq bu yanğın təhlükəsizlik qaydalarına ciddi riayət eləsinlər və nəticədə təsəvvürlən, məsuliyyətsiz bir addım nəticə nə qədər fəlakətlərə gətirib çıxardır və eləcə də dövlətin vəsaiti buna sərf olunur. Təsəvvürlə, bunun söndürülməsi ilə bağlı nə qədər insanlar buna cəlb olunur. Ona görə bundan hər bir kəs vətəndaşlıq mövqeyi göstərməlidir. Fidosi müəllim, yerə gəlmiş fürsətdən istifadə edib işğaldan azad olunmuş ərazilərimizdəki meşə örtükləri ilə bağlı sual vermək istərdim. Belə ki, yəni həmin ərazilərdə vəziyyət heç də ürəkaçan deyil, aydın məsələdir, yəni ekranda təsvirlərdən görürük. Amma Ekologiya və Təbii Sərvətlər Nazirinin də artıq atdığı müəyyən addımlar var. Və bu addımlardan biri monitorinqlərdir.
Gəlin əvvəlcə monitorinqlərdən danışaq, daha sonra isə məhz həmin ərazilərdə meşə örtüklərinin bərpası məsələsinin hansı mərhələlərlə aparılacağını tamaşaçılarımıza çatdıraq. Buyurun. Minnətdaram sizə. Nəzərinizə çatdırmaq istərdim ki, ümumiyyətlə Azərbaycan meşələrin növ zənginliyinə görə, ümumiyyətlə bonitetinə görə ən yüksək bonitetli meşələrimiz olub, həmin işğaldan azad olunmuş ərazilər artıq. Və təbii ilki müşahidələr, monitorinqlər göstərir ki, orada artıq 54 min hektar meşə tamamilə məhv edilmişdir. Yəni, bütövlükdə Qarabağın 260,3 min hektar meşə fondu torpaqlarıdır. 228 min hektar biləvasitə yaşıllığından örtülü olmuşdur işğala qədər. Artıq ilkin rəqəmlər göstərir, 54 min hektar ərazi məhv olmuşdur. Və təbii ki, monitorinqlərimiz davam edir və bununla bağlı da müəyyən işlər gedir. Və bilirsiniz ki, Respublika Baş Prokurorluğu artıq Laçında baş verən vandalizmlə bağlı cinayət işinə başlamışdır. Təbii ki, bizim monitorinqlərimiz yekunda təqdim olunacaq Respublika Prokurorluğuna həmin dəymiş ziyanın müəyyənləşdirilməsi istiqamətində beynəlxalq hüquq müstəvisində həmin o vandallar törətdiyi vəhşiliklərin cavabını verəcəklər. Aha. Bəs həmin ərazilərdə meşə örtüyünün bərpası məsələsi necə gedəcək? Yəni, sualımın ikinci hissəsinə istərdim qayıdaq. Yəni, orada hansı mərhələlər olacaq? İlkin mərhələdə nələr tətbiq olunacaq? Məsəl üçün, tutaq ki, ola bilər ki, bəlkə özəl sektor bura cəlb olunsun müəyyən qədər maraq dairəsində. Təbii ki, möhtərəm prezidentimizin elan etdiyi kimi, böyük qayıdışın tərkib hissələrindən biri də ekologiya, ətraf mühitin sağlamlaşdırılması istiqamətində görüləcək işlərdir. Böyük layihələr nəzərdə tutulur. Bəli. Ekologiya Nazirliyi olaraq, təbii ki, orada ən çox əziyyət çəkən, necə deyirlər, ən çox ziyan vurulan ətraf mühitimiz olub, təbii sərvətlərimiz olub. Ona görə bu istiqamətdə bizlər məsələn, işlər planlaşdırılıb. Bilirsiniz, bu ərazilər hələ də minalanmış ərazilər olduğuna görə təhlükəlidir. Və ona baxmayaraq, biz ilkin olaraq bu prosesləri orada başlamışıq. Bilirsiniz, bu illəri sizlərin də iştirak etdiyiniz Yaşıl Marafon devizi altında keçirən tədbirdə Aidiyyə İctimai Təşkilatının, Ekoloji Təbii Sərvətlər Nazirinin birgə təşkilatçılığına keçirilən tədbir Naxoş ki, Zəngilandan başladıq 9 mart tarixində. Həmin əkdiyimiz ağaclar, səpdiyimiz toxumlar artıq cücərti vermişdir. Və biz hədəf götürmüşük 1 milyona yaxın ağacın əkilməsi bu payız mövsümündə. Artıq bundan müvafiq işlər gedir və fürsətdən istifadə edib bu işdə bizə dəstək olduğuna görə Türkiyənin Orman və Tarım Bakanlığına minnətdarımızı bildiririk və biz nəzərdə tuturuq Cəbrayılda böyük bir təlim-tədris mərkəzinin, tinclik mərkəzinin yaradılması, eyni zamanda Dostluq Parkının, Dostluq Meşəsinin salınması. Yəni, planda məsələlər çoxdur, hədəfimiz böyükdür və təbii ki, o vandalların törətdiyi vəhşiliklərin izlərini tezliklə silməkdən ötəri nə lazımdırsa bu işlər görüləcək. Təbii ki, o vandalların törətdiyi o fəsadları qısa bir müddətdə təbii ki, sağaltmaq mümkün deyil. Aha. Və son olaraq bir daha istərdik qayıdaq meşələrin mühafizəsi məsələsinə. Əslində, elə siz bu barədə də qeyd etdiniz. Bax, filosof mən, bugün meşələrin mühafizəsinin tam şəkildə həyata keçirmək üçün nazirlik tərəfindən hansı tədbirlər görülür? Yəni, burada konkret olaraq hansı qurumlar əlaqəli şəkildə işləməlidir? Çünki, bax, qeyd etdiyiniz rəqəmlərdən də görünür ki, əslində biz istər istiləşməni götürsək, istər meşə zolağının azalması, bu artıq ekoloji fəlakətə gətirib çıxardır. Və mühafizə vacib məsələdir. Mühafizə ilə bağlı hansı tədbirlər bugün görülür, hansı qurumlar cəlb olunub bu məsələlərə? Təbii ki, tamamilə düz qeyd elədiniz. Ağac əkmək bir işdir, amma onun mühafizəsi ondan da vacib işdir. Mühafizədə təbii ki, bilirsiniz, meşədə işləyənlər də bu millətin, bu xalqın övladlarıdır. Bizim öz işçilərimizin içində də, deyək ki, müəyyən neqativ hərəkətlərə yol verən də var. Fürsətdən istifadə edib onu deyim ki, bəlkə də qurumlar arasında ən çox hüquq mühafizə orqanlarına iş verən, belə deyək, sənəd verən nazirlik bizdərik. Yəni kimliyindən asılı olmayaq. Təqdimatlar verirsiniz ki, bəli. Yəni kimliyindən asılı olmayaq. Kim əgər onun əli varsa, o qırmada, qırıntıda mütləq və mütləq hüquq müstəvidə o cavab verməli olur. Və tamamilə haqlı bir, aktual bir məsələyə toxundunuz. Biz bu yaxınlarda hökumətə, Nazirlər Kabinetinə təkliflərimizi göndərmişik. Bu təkliflərin içindən biri də təbii ki, meşə strateji məhsul olduğuna görə, strateji sağ olduğuna görə hər bir vətəndaşımızın... Sağlamlıq mənbəyimiz olduğuna görə. Bəli, hər oksigen mənbəyimiz, həm də gələcək nəsillərin, necə deyirlər, orada əmanətidir. Ona görə hər bir kəs bu meşələrin mühafizəsində öz önəmli töhfəsini verməlidir. Və
Ve muhafazadan demişken teşriflerin içinde biri de odur ki biz belki de bir pilot layihəsi olarak meşelerin muhafazasını deyək ki hüquq mühafizə orqanlarına ya özel mühafizə təşkilatlarına verək. Bu görək özünü necə doğruldur. Və bu məsələ bu və digər bir neçə digər məsələlər var və gözləyirik ki Nazirlər Kabineti bu məsələyə müvafiq razılığını verəndən sonra artıq növbəti mərhələdə bu işlər yerinə yetiriləcək. Yəni nəzarət Ekologiya və Təbii Sərvətlər Nazirliyi tərəfindən belə deyək ki birbaşa artıq hüquq mühafizə orqanlarına verilir ki onlar bu işə cavabdehlik daşısınlar. Bəli. Bu hüquq mühafizə orqanı da ola bilər, digər özəl mühafizə qurumları da ola bilər. Artıq bu bir neçə tərəfli necə deyilir nəzarət olacaq. Və ümid edirik ki bu praktikada özünü necə doğruldacaqdır. Çünki dünya ölkələrinin bir neçəsində bu dünya praktikasında var. Məsələn Belarusiyada var. Var özünü yaxşı da doğruldu özünü və bizim də həssas yerlərimiz var. Deyək ki ən çox belə deyək ki başıbalalı yerlərimiz. Deyək ki Lerikdir, Oğuzdur, digər yerlərdir. Məsələn bu cür yerləri biz mühafizə altına almaqla o tendensiyanın, mənfi tendensiyasının qarşısını almış oluruq. Və bir vacib məsələyə də toxunmaq istərdik. Firdosu mən mütəmadi olaraq nazirlik tərəfindən ağac əkmə kampaniyaları keçirilir. Payız aylarında siz əslində birini qeyd etdiniz, işğaldan azad olmuş ərazilərlə bağlı. Amma ümumilikdə ölkə üzrə payız aylarında hansı tədbirlər görüləcək, hansı kampaniyalara start veriləcək konkret olaraq? Yəni, haradakı tutaq ki, kəsatlıq var, haradakı meşə zolağının tamam sıradan çıxması müşahidə olunur. Varmı artıq belə bir plan? Əlbəttə, əlbəttə. Ümumiyyətlə, deyim ki, bayağı adını çəkdiyim Yaşıl Marafon devizi altında keçirilən tədbirimiz yaz və payız əkim mövsümü üçün nəzərdə tutulmuşdu. Yaz əkim mövsümündə bir haradasa bir 50%-ə yaxın bu işi icra elədik və digər hissəsində payız əkim mövsümündə bunu icra edəcək. Ondan başqa, işğaldan azad olunmuş ərazidə isə bu məxsusi prioritet sahədir bizim üçün. Ümumiyyətlə, biz marağındayız ki, nə qədər meşə çox olsa, təbii ki, o qədər də bu meşə iqlim tənzimləyicidir, su bolluğudur, sağlam nəsil deməkdir. Belə bir məsəl var. Deyir, meşəsi bol olan ölkənin qəbristanlığı qısa olar. Bəli. Ona görə mənə elə ki, hər bir kəs bu ağac əkməyə öz töhfəsini verməlidir. Siz baxırsınız, bizim aksiyalarımız olur çoxlu. Biz ağacları paylayırıq insanlara, Bakıda yaşayan digər rayonlarda. Niyə? Ona görə ki, ola bilər insan bəlkə ömründə bir ağac əkmir. Amma o ağacı alıb əkməklə sanki onlarda da təbiətə humanizm hissi formalaşır. O əkdiyi ağacın qədrini bilməlidir. Ona görə ola bilər elə kəslər, elə insanlar var ağac əkmirlər, eyb yoxdur. Qismət olar əkərlər, amma əkilən ağacın qədrini bilsinlər. Firdos müəllim, təşəkkür edirik studiyamıza gəldiyinizə görə və doğrudan da son dərəcə vacib olan bu mövzunu belə vaxt imkanlarımızdan istifadə edərək işıqlandırdığınıza görə minnətdarıq. Çox sağ olun. Minnətdaram təbii ki, kütləvi informasiya vasitələrinin bütün nümayəndələrini təbii ki, realda başda olmaqla həmişə aktual mövzulara, bu cür aktual mövzulara vaxt ayırırsınız və təbii ki, nə qədər çox mariflənsə, nə qədər çox təbliğat işi aparılsa, o qədər də ümumi işimizə xeyir gətirəcək, nəticəsi yaxşı olacaq. Çox sağ olun. Təşəkkür edirik bir daha. Qeyd edək ki, studiyamızın qonağı Azərbaycan Respublikası Ekologiya və Təbii Sərvətlər Nazirinin müavini Firdovsi Əliyev idi. Biz Firdovsi Əliyevlə Azərbaycanın meşə örtüyü ərazilərindən danışdıq və doğrudan da bu ərazilərdə vəziyyətin gündən günə pisləşdiyinin, yəni açıq şəkildə desək, əgər geniş miqyaslı bu məsələyə baxsaq, vəziyyətin heç də ürək açan olmadığını vurğuladıq. Salamat qalın.